Həyatı necə asanlaşdırmaq olar? Professor əllərini arxasında gizlədir, auditoriya daxil olur və tələbələrindən soruşur. Əlimdə nə olduğunu kim bilsə almanı ona verəcəm. Cavabın sualın içində olmasına baxmayaraq tələbələr susurlar. Niyə? Çünki cavabın tapılmasının bu qədər asan olacağına inanmırlar. Çətinlik inancı o qədər güclüdür ki, əksəriyyət həyatın və həyatdakı proseslərin asan olacağına ehtimal vermirlər. İş çətindir, pul qazanmaq çətindir, uşaq böyütmək çətindir, insanları anlamaq çətindir, oxumaq çətindir, yaxşı işçi tapmaq çətindir, az qala hər şey çətindir. Niyə işləri gözümüzdə dağ qədər böyüdürük? Asanlıq nədir? Niyə bir adama bir şey çox asan gəldiyi halda başqa birinə çox çətin gəlir? Həyatı necə asanlaşdırmaq olar? Bu sualların cavabı sizə maraqlıdırsa, diqqətiniz məndə olsun. Allah Quranda çətinliklə birlikdə asanlıq vardır deyə buyurmuşdur. Diqqət edirsinizmi? Çətinliklə birgə asanlıq vardır deyir. Çətinlikdən sonra asanlıq gəlir demir. Yəni, hər ikisi eyni anda mövcuddur. Eyni anda iki seçiminiz var. Həm çətinliyi, həm asanlığı seçə bildiyiniz halda niyə çox vaxt çətinliyi seçirsiniz? Proseslərin əziyyətli olması və əziyyət çəkməyi niyə normal hesab etməyinizlə bağlı əziyyət çəkmə inancı adlı bir videom var. İzləyə bilərsiniz. Asanlıq anlayışı bir işin az enerji, az vaxt və ya minimum resursla görülməsi kimi izah olunur. Məsələni dərindən incələsək, bu həmişə belə deyil. Çünki çox enerji və çox vaxt tələb edən, ancaq bizə çox asan gələn bir çox fəaliyyət var. Məsələn, bir şagirdə 1 saat futbol oynamaq 20 dəqiqə dərs oxumaqdan daha asan görünə bilər. Halbuki futbol yüksək enerji sərfiyyatı tələb edir. Tarix boyu bəşər övladı həyatı asanlaşdırmağa çalışıb. Bugün nail olduğumuz texnologiyaların hamısı yaşamın asanlaşdırılması meyillərinin nəticəsidir. İnsanın ixtira elədiyi ilk texnologiya daşdan əl baltası olub. Məqsəd ağac kəsmək və ovu parçalamağı asanlaşdırmaq idi. İnsan müharibələri asanlaşdırmaq üçün silahlar icad elədi, qidanı əldə etməyi asanlaşdırmaq üçün heyvanları həlləşdirdi. Asanlıq insan həyatını rahatlaşdırır. Texnologiyalar sayəsində ev işlərini tez həll edib istirahətə zaman ayıra bilərsiniz. Asanlıq zamana qənaət etdirir, məhsuldarlığı artırır. Bunları edəndə də stres azalır və sağlamlığınız möhkəmlənir. Asanlıq enerjiyə qənaət etmənizə səbəb olur və o qənaət etdiyiniz enerjini başqa sahələrə yönəldərək yeni imkanlar əldə edirsiniz. Asanlıq yaradan sistemlər xətaların azalmasına və yaradıcılığınızın artmasına səbəb olur. Asanlıq axtarışı sizdə bir ehtiyac halına gələrsə, meydana innovasiyalar çıxır. Asanlığa nail olmaq, uğura nail olmaqdır. Uğura nail olmaq isə sizi yeni və daha çox uğurlara təşviq edir. Asanlıq həyat keyfiyyətinin yüksəldilməsi üçün vazgeçilməz faktordur. NAT dəyişim prinsipləri 4 dənədir. 1. Asanlıq, 2. Effektivlik, 3. Sürət, 4. Yaradıcılıq. Gördüyünüz kimi, biz NAT-çıların birinci prinsipi asanlıqdır, yəni dəyişim asan olmalıdır. Klassik düşüncəyə və nəzəriyyələrə görə həyatı asanlaşdırmaq üçün planlamadan istifadə eləmək, yeni vərdişlər yaratmaq, işləri başqalarına həvalə edə bilmək lazımdır. Ancaq planlamanı eləmək də hər insana asan gəlmir. Deməli, əvvəlcə planlama eləməyi asanlaşdırmaq lazımdır. Bəli, vərdiş yaradarsınızsa işləriniz asanlaşacaq. Bəs yeni vərdişləri necə yaradacaqsınız? Yeni vərdişlər yaratmağı asanlaşdırmaq lazımdır. İşləri başqalarına həvalə etmək işlərin görülməsini asanlaşdıracaq. Ancaq işləri başqalarına həvalə edə bilməyi də asanlaşdırmalısınız. Göründüyü kimi, həyatı asanlaşdıracaq işlərin özlərini də asanlaşdırmalısınız. Yeni bacarıqlar yaratmağınız işləri asanlaşdıracaq. Bunun üçünsə öyrənməni asanlaşdırmalısınız. Rus oyuncağı matryoşka kimi bir sistemdən bəhs edirəm. Bu sistem iç-içə keçirilmiş sistemlərdən ibarətdir. Klassik yanaşmanın əksik tərəfi ondan ibarətdir ki, ancaq davranışa yönəlik strategiyalar təqdim edir, şuuraltının sonsuz potensialından faydalanılmır. İşlər sizə çətin gəlir. İşlərinizi yüngülləşdirmək üçün başqa insanların potensialından faydalana bilərsiniz. Həmişə faydalana bilmirsiniz.
Çünki bu dəfə də onlarla anlaşmaq sizə çətin gəlir. İnsanlarla anlaşa bilmək üçün onlarla ünsiyyətiniz təsir edici olmalıdır. Deyilsə öyrənməlisiniz. İndi də öyrənmək çətin gəlir. Çünki asan yolları bilmirsiniz. İşlər zehində asanlaşdırılır. Bu motivasiya verməklə həll olan məsələ deyil. Şuuraltı kodları və inancları dəyişməlisiniz. İlk duam qalan bütün dualarımın qəbul olunmasıdır. Allahım, sən mənim bütün edəcəyim duaları qəbul elə deyib, digər dualarımı etsəm daha effektiv olmazmı? Yəni, əvvəlcə şuuraltımdakı sistemləri dəyişməyi öyrənmək, daha sonra həyatımdakı hər şeyi dəyişdirməyi girişsəm, daha məntiqli olmazmı? İnat çox asan öyrənilir və dəyişmə asanlaşdırır. Burada kritik məqam hiss etdiklərinizi dəyişməkdir. Çünki bir işi çətinliklə görən insanla, asanlıqla görən insan arasındakı fərq o işi görərkən nə hiss etdikləridir. Yaxşı oxuyanla pis oxuyan şagirdlər arasındakı əsas fərq vurucu nöqtə məhz oxuyarkən nə hiss etdikləridir. Çətinlik zamanı hiss etdikləriniz nələrdir? Yorğunluq, həvəssizlik, ümitsizlik, qorxu, tərəddüd və bənzərləri. Bunların yerinə özgüvən, həvəs, cəsarət, həz və ehtiras hiss etsəydiniz, o işdəki məhsuldarlığınız necə olardı? Yaradıcı potensialınız sizin üçün nələr yaradardı? Həyatı asanlaşdırmağın yolu hiss etdiklərinizi dəyişməyi öyrənmənizdən keçir. Bu sizə çətin gəldi, deyilmi? Çünki asan yolları bilmirsiniz. Ən asan yol şuuraltı dəyişimi öyrənməkdir. Bunu bir dəfə öyrənəcəksiniz, həyatınız qurtaracaq. Hər şeyə qərar verən zehindir. Futbol zehində oynanılır, rəsim zehində çəkilir, hesabat zehində hazırlanır. İşləri dünyada çözməkdən əvvəl zehində çözməlisiniz. Zehində çözsəniz, həyatda da çözmüş olacaqsınız. Mən hər hansısa bir işə başlamadan əvvəl o işi bir anlıq düşünür və nə hiss elədiyimə baxıram. Əgər 40% çətin, 60% asan gəlirsə, o 40%-i də həll edib işi tam asanlaşdırıram. Çünki bir işi sıxıntı ilə görməklə, həvəslə görmək arasındakı fərqin fərqindəyəm. Əldə edilən nəticələr ona görə dəyişir. İnancların dəyişdirilməsi, neqativ duyğuların təmizlənməsi, özündə gücləndirici əhvalın yaradılması çox asandır. Çünki bu resurslar içinizdədir. Sadəcə onlarla əlaqə yaratmağı bacarmalısınız. Və bu şuurla deyil, şuuraltı potensialdan faydalanaraq edildiyi üçün belə asandır. İş qurmaq asandır, böyümək və irəlləmək asandır, yaradıcı olmaq da asandır. Bunları çətinləşdirən sadəcə zehindir. Martın 27-sində Asan Dəyişim kampaniyasına start verdik. Kampaniya daxilində NAT diploma proqramına qoşulacaq və məndən hədiyyə olaraq özəl seans qazanacaqsınız. Bundan əlavə Böyük Pullar Zehniyyəti workshopunda iştirak haqqı da sizə hədiyyə olunacaq. Bu workshopda pul inanclarını asanlıqla gücləndirmə imkanı sizin olacaq. Çətinliyi yaradan keçmişdə öyrəndikləriniz və təcrübələrinizdir. İnsanların böyük çətinliklər bahasına bunu elədim dediklərini çox eşitmisiniz. Həyat çətindir, çətinlikləri dəf eləmək lazımdır, çətinliklərə qarşı dözümüm yoxdur, bütün çətinliklər üzərimdədir dediklərini çox eşitmisiniz. İnanclar yaratmışsınız, bu inanclar da sizin gerçəkliyinizi yaradıblar. Gerçəkliyinizi dəyişməsəniz həyatınızı dəyişə bilməzsiniz. Hər birinizə həyatın axarından həzz almanızı, istəklərinizə asanlıqla qovuşmanızı arzuluyuram. Mövzu ilə bağlı fikirlərinizi və hansı mövzularda video çəkməyimi istəyirsinizsə şərhlərdə qeyd eləməyinizi xahiş edirəm. Unutmayın, münasibətlərinizi gözəlləşdirmək, arıqlamaq, şöhrət qazanmaq, öyrənmək, öyrətmək, hətta öyrəndiklərinizi yadda saxlamaq və ağlınıza gələn bütün insan fəaliyyətlərində gözəl nəticələr almaq asandır. Hər biriniz çox dəyərlisiniz, hələlik.